Cənab Sədir, cənab Baş katib. Azərbaycan Respublikası 120 ölkənin yekdil qərarı ilə 2016-cı ildə Qoşulma Məhəlləcətinin sədri seçilmişdi. 2019-cu ilin oktyabrında Qoşulma Məhəlləcətinin dövlət və hökumət başçıları səviyyəsində Bakıda keçirilmiş 18-ci zirvə toplantısında Azərbaycan sədrliyi öz üzərinə götürmüşdü. Bu çıxışımı Koşulma məhərləcatinə üzü dövlətlərin adından etməyə şərəf duyuram. Koşulma məhərləcatinə üzü dövlətlər BMT nizamnaməsinin imzalanmasının 75-ci il dönümünə həssədilmiş bu yüksək səviyyəli iclasın keçirilməsini yüksək qiymətləndirirlər. BMT, onun nizamnaməsi və beynəlxalq hüquq dünyada sülhün və təhlükəsizliyin qorunub saxlanılması və beynəlxalq əməkdaşlığın gücləndirilməsində mühüm və əvəzolunmaz alətlərdir. Məhdudiyyətlərinə baxmayaraq, BMT hazırda bütün ölkələrin qarşılaşdığı qlobal məsələ və çağırışların müzakirəsi üçün çoxtərəfli mərkəzi forum olmaqda davam edir. Qoşulma Məhəlləcəti təsdiq edir ki, narahatlıq doğuran yeni sahələr və çağırışlar meydana gəlib Və burada BMT nizamnaməsinin prinsip və məqsədlərinin və beynəlxalq hüququn prinsiplərinin bəlqərar olunması və qorunması üçün beynəlxalq ictimaiyyət tərəfindən müvafiq öhdəlik yenidən nümayiş etdirilməlidir. İnsan hüquqlarının pozulması, maliyyə böhranları və ekologiyanın pisləşməsi ilə müşahidə olunan silahlı münaqişələr, təcarrüskar ekspansionist siyasətlər, terrorçuluq, separatizm Beynaxaq mütəşəkkil cinayətçilik və ekstremizm dünyada milyonlarla insana mənfi təsir etməkdə davam edir. Bu gün dünyanın hər zaman olduğundan daha çox beyinaxaq, hüquqa hörmət və bunu təmin etmək iqtidarında olan səmərəli qlobal təşisatlara ehtiyacı var. Bu baxımdan Qoşulma Məhəlləcətinin rolu mühüm əhəmiyyətə malikdir. Özünün tarixi boyu boyunca Qoşulma Məhəlləcəti Beynaxaq sül və təhlükəsizliyin möhkəmləndirilməsində fundamental rol oynamış və davamlı olaraq beynaxaq hüququnun norma və prinsiplərinə ciddi riayət edilməsinə çağırmışdır. Qoşum məhərrəcati BMT-nin rolunun gücləndirilməsinə çox böyük əhəmiyyət verir və onun potensialından tam istifadə edilməsi üçün səylərin göstərilməsini vacib hesab edir. Yaranmasının 75-ci il dönümündə biz BMT-nin gücləndirilməsi və müasirləşdirilməsi, Baş Assambleyanın canlandırılması və beynəlxalq sülh və təhlükəsizliyi sayəsində təşkilatın demokratik, məsuliyyətli, universal və təmsilçiliyi təmin edən orqanı kimi nüfuzunun möhkəmləndirilməsi, həbələ müasir geosiyasi reallıqlara cavab verən daha demokratik, məsuldar, səmərəli, şəffaf və təmsilçiliyi təmin edən orqana çevrilməsi üçün BMT Təhlükəsiz Şurasında islahatların aparılmasına çağırırıq. BMT universal üzvlüyü təmin edən gecənə qlobal təşisatdır və beləliklə də dayanıqlı inkişafa nail olunması məqsədi ilə qlobal iqtisadi idarəçiliyi əhatə etmək iqtidarındadır. Bu səbəbdən BMT-nin qlobal iqtisadi idarəçilikdə rolu gücləndirilməlidir. Qlobal iqtisadi idarəçilikdə müvafiq rol oynamaq üçün təşkilat çərçivəsindəki proseslərə, multilateralizmə və onun təməl dəyərlərinə, sadiqlik baxımından bütün üzvlərin siyasi iradəsi olduqca əhəmiylidir. Bu gün davam edən COVID-19 pandemiyası multilateralizmin əhəmiyyətini bir daha nümayiş etdirir. Qoşulma məhəlləcatı artmaqda olan BMT nizamnaməsini və beynəlxalq hüquq sarsıdan birtərəflilik və birtərəfli tədbirlərdən istifadə halları ilə bağlı ciddi narahatlığını vurğulayır və ədalətli və bərabər hüquqlu dünya nizamının və qlobal demokratik idarəetmənin yaradılması üçün BMT-nin nizamlanmasına və beynəlxalq hüquqa ciddi riayət olunması vasitəsilə çoxtərəfliliyin və BMT çərçivəsində çoxtərəfli qərar qəbul olunması prosesinin təşviqi, qorunması, canlandırılması, islahatların aparılması və gücləndirilməsinə sadiqliyini bir daha qeyd edir. Bu il qoşulmama hərəkatı üçün də əlamətdardır. Çünki biz hərəkatın təməl prinsiplərini özündə əks etdirən Bandung bəyanatının qəbul edilməsinin 65 illiyini qeyd edirik. Qəbul edildiyi gündən Bandung prinsipləri onlara sadiqliyini bəyan edən dövlətləri soyuq müharibə dövründə istiqamətləndirmişdi. Soyuq müharibədən sonra qarşı-qarşıya dayanan iki blokun mövcud olmaması Bandung prinsiplərinin əhəmiyyəti və güvvəsini heç də azaltmayib. Əksinə, sülh və inkişafa dair mürəkkəb çağırışların fonunda onlar bu gün hər zaman olduğundan daha əhəmiylidir. Hər iki il dönümü bizə BMT-nin Nizamnaməsi və Bandung Bəyanatında əks olunmuş əsas hədəflərə nail olmaq istiqamətində əldə etdiyimiz tərəqqini nəzərdən keçirməyə və bizə BMT-yə üzv olan dövlətlərə meydan çıxmaqda davam edən Çox şaxəli çağırışlara ümumi baxışla və gücümüzü səfərbər etməklə necə cavab verəcəyimiz üzərində düşünməyə imkan yaradacaq. Təşəkkür edirəm. İndi isə mən Azərbaycan adından çıxış edirəm. Cənab Sədər, cənab Baş Katib, Azərbaycan müstəqilliyini bərper etdikdən sonra 1992-ci il martın ikisində Birləşmiş Millətlər Təşkilatına üzv olmuşdur. Müstəqillik ən yüksək dəyərdir və Azərbaycan xalqının hər zaman azad və müstəqil dövlətdə yaşamaq ümidinin və istəyinin təzahürüdür. Təqribən 30 illik müstəqilliyi dövründə Azərbaycan müxtəlif sahələrdə çox böyük tərəqqiyə nail olmuşdur. Bütün üzv dövlətlər BMT nizamnaməsinə qoşulmaqla hər hansı bir ölkənin siyasi müstəqilliyinə və ərazi bütövlüyünə qarşı güclə hədələməkdən və gücün tətbiqindən çəkinmək öhdəliyini götürmüşlər. Lakin Ermənistan öz öhdəliklərini çobud şəkildə pozmuş və Azərbaycana qarşı hərbi güc tətbiq etmişdir. Ermənistan Azərbaycanın Dağlıq Qarabağ bölgəsini və ətraf 7 rayonunu işğal etmişdi. BMT Təhlükəsiz Şurasının 1993-cü ildə qəbul edilmiş 4 qətnaməsi Ermənistan silahlı qüvvələrinin işğal edilmiş Azərbaycan torpaqlarından tam, dərhal və qeydsiz çıxarılmasını tələb edir. Təəssüflər olsun ki, Ermənistan hələ də bu qətnamələrə məhəl qoymamaqda davam edir. Ermənistan işğal olunmuş ərazilərdə Azərbaycanlı əhaliyə qarşı etnik təmizləmə həyata keçirmişdi. 1 milyondan artıq Azərbaycanlı qaçqın və məcburi köçkün vəziyyətinə düşmüşdü. Ermənistan Xocalı soyqırımını törətmişdi. Ondan çox ölkə Xocalı soyqırımını tanımışdır. Ermənistan işğal olunmuş ərazilərdə beynəlxalq hüquq normalarını çobut şəkildə pozaraq qanunsuz məsculluqlaşdırma siyasəti həyata keçirir. Ermənistan işğal olunmuş ərazilərdə Azərbaycan xalqına məxsus tarixi və dini abidələri məhv edib. Ermənistan qəsdən qoşuların təmas xətti və Ermənistan Azərbaycan sərhədi boyunca mülki əhalini hədəf alır və təxribatlar törədir. Ermənistan sonuncu təxribat aktını iyul ayında Ermənistan Azərbaycan sərhədində törətdi. Azərbaycanın Tovuz rayonunun Arsediya atəşinə məruz qalması nəticəsində hərbiçilərimiz və bir mülki şəxsimiz öldürüldü, mülki infrastrukturə ciddi zərər vuruldu. Ermənistanın diversiya dəstəsi Təmas xəttini keçməyə cəhd etmişdi. 2020-ci il avqustun 23-də həmin dəstənin başçısı Azərbaycan hərbiçiləri tərəfindən yaxalanmışdı. O, dəstə tərəfindən Azərbaycanlı hərbiçilər və mülki vətəndaşlara qarşı terror aktlarının törədilməsinin planlaşdırıldığını etiraf etmişdi. Ermənistanın baş naziri Atətin Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə aparılan danışıqların format və mahiyyətini məqsəd yönlü şəkildə pozur. Onun Qarabağ Ermənistandır bəyanatı danışıqlar prosesinə ciddi zərbədir. O danışıqlar prosesində əsassız şərtlər irəli sürür. Onun Azərbaycana qarşı irəli sürülmüş qəbul edilməz dırnaqarası 7 şərti tərəfimizdən rədd edilmişdir. Bizim sülhən ailə olunması üçün yeganə şərtimiz var. Ermənistan silahlı qüvvələri Azərbaycanın bütün işğal edilmiş ərazilərindən çıxarılmalıdır. Bütün dünya Dağlıq Qarabağı Azərbaycanın tərkib hissəsi olaraq tanıyır. Ermənistanın baş naziri Azərbaycana qarşı hərbi əməliyyatlarda iştirak etməyə məcbur ediləcək 10 minlərlə mülki vətəndaşdan ibarət silahlandırılmış mülki könüllülər dəstələrinin yaradılmasını elan etmişdir. Bu Ermənistan rəhbərliyinin yeni təcavüzkar niyyətini açıq şəkildə nümayiş etdirir. Ermənistanın müdafiə naziri Azərbaycanı dırnaq arası yeni ərazilər uğrunda yeni müharibə bəyanatları ilə hədəleyir. Nazismin şöhrətləndirilməsi Ermənistanın dövlət siyasətidir. Mənfur Nazis general Qareqin Nücdi milli qəhrəmana çevrilib. Ermənistanın rəsmi ideologiyasında Azərbaycanofobiya siyasəti hökm sürür. Gənc nəsillə Azərbaycan xalqına nifrət aşılanır. Ermənistan bu yaxınlarda təcavüzkâr və hücum xarakterli hərbi doktrina və milli təhlükəsizlik strategiyası qəbul edib. Milli təhlükəsizlik strategiyasında ilkci şovinist və Azərbaycana fob fikirlər əks olunub. Təcavüzkâr ritorika və təxribatlar Ermənistanın Azərbaycana qarşı yeni təcavüzə hazırlaşdığını nümayiş etdirir. Biz BMT və beynəlxalq ictimaiyyəti Ermənistanın növbəti hərbi təcavüzdən çəkindirilməsinə dəvət edirik. Təxribatların baş verməsinə və gərginliyin artırılmasına görə məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Ermənistan-Azərbaycan münaqişəsi Azərbaycanın ərazi bütövlüyü çərçivəsində və BMT Təhlükəsiz Şurasının qətnamələrinə əsasən həll edilməlidir. Azərbaycan BMT ilə səmərəli əməkdaşlıq qurmuşdur. Ölkəmiz 155 dövlətin dəstəyi ilə 2012-2013-cü illərdə Təhlükəsiz Şurasının qeyri-daimi üzvü seçilmişdir. Bundan əlavə, hazırda Azərbaycan 120 dövlətin yeddi dil dəstəyi ilə Qoşulma Məhəlləcətina sədrlik edir. Qoşulma Məhəlləcətinin COVID-19-a qarşı onlayn formatda zirvə görüşü təşəbbüsümüz əsasında 2020-ci ilin may ayında keçirildi. Zirvə görüşündə mən Qoşulma Məhəlləcəti adından BMT Baş Assambleyasının COVID-19-a qarşı mübarizə üzrə dövlət və hökumət başçıları səviyyəsində xüsusi sessiyanın keçirilməsi təşəbbüsü ilə çıxış etdim. 130-dan çox ölkə bu təşəbbüsü dəstəklədi. BMT Baş Assambleyasının 31-ci xüsusi sessiyası Cadirin 10 iyul tarixində çağırılmışdı. Hesab edirəm ki, xüsusi sessiya zamanı dövlət və hökumət başçıları səviyyəsində Ümumi müzakirələr pandemiyanın təsir etdiyi bütün sahələrin kompleks şəkildə müzakirə edilməsində çərçivə rolunu oynayacaq. Həmçinin onun yarattığı fəsadların aradan qaldırılması səylərinə böyük dəstəyə verəcək. Həyata keçirilmiş tədbirlər nəticəsində Azərbaycanda COVID-19 ilə bağlı vəziyyət nəzarət altındadır. Ümumdünya Səhiyyə Təşkilatı Pandemiya ilə mübarizədə Azərbaycanı nümunəvi ölkə adlandırmışdı. Biz Dünya Səhiyyə Təşkilatına 10 milyon dollar həcmində könüllü maliyyə töhfələri etmişik. COVID pandemiyası ərzində Azərbaycan 30-dan artıq ölkəyə humanitar və maliyyə yardımı göstərib. Azərbaycan mədəniyyətlər arası dialoqun təşviqində vacib rol oynayır. Azərbaycan dünyanın tanınmış multikulturalizm mərkəzlərindəndir. 2008-ci ildə Azərbaycan tərəfindən başlanılmış Bakı prosesi mədəniyyətlər arası dialoqun möhkəmləndirilməsi məqsədini daşıyır. Bakı prosesi İslam Əməkdaşlığı Təşkilatı və Avropa Şurasına üzv dövlətləri bir araya gətirib. 2 ildən bir Azərbaycanda keçirilən mədəniyyətlər arası dialoq üzrə Ümumdünya Forumu BMT Baş Assambleyasının qətnamələri ilə mədəniyyətlər arası dialoqun təşviq olunması üçün əsas qlobal platforma kimi tanınmışdır. 2016-cı ildə BMT-nin Alyanslar sivilizasiyasının 7-ci qlobal forumu Azərbaycanda keçirilmişdir. Bundan əlavə Azərbaycan 2015-ci ildə ilk Avropa oyunlarını və 2017-ci ildə 4-cü İslam həmrəyliyi oyunlarını təşkil etmişdir. Həmin idman yarışlarında da Mədəniyyətlər arası dialoqa mühüm töhfə olmuşdur. Azərbaycan sabit, müasir və demokratik ölkədir. Demokratiyanın inkişafı və insan hüquqlarının qorunması hökumətimizin başlıca prioritetləri sırasındadır. Bütün fundamental hüquqlar, o cümlədən ifadə azadlığı, media azadlığı, toplaşma azadlığı, dini azadlıqlar və vətəndaş cəmiyyətinin inkişafı tam şəkildə təmin edilir. Bildinəcə əvvəl biz geniş siyasi dialoq təşəbbüsünü başlatmışıq. Bütün əsas siyasi partiyalar həmin təşəbbüsü dəstəkləyib. Uğurla başlayan bu siyasi dialoq bizim siyasi sistemimizi gücləndirəcək və Azərbaycanın dayanıqlı inkişafının təmin edilməsi üçün xidmət edəcək. Azərbaycanın iqtisadiyyatı sürətlə inkişaf etmiş və son 17 ildə ümumdaxili məhsul 3 dəfə artmışdır. Dayanıqlı inkişaf məqsədlərinin icrasında Böyük tələqqi ald etmiş Azərbaycan qısa vaxt dərzində BMT-yə 2 dəfə könüllü milli hesabat təqdim edən az saylı ölkələrdən biridir. 2020-ci il üzrə dayanıqlı inkişaf hesabatında yer almış dayanıqlı inkişaf hədəfləri indeksinə görə Azərbaycan 166 ölkə arasında 54-cü yerdədir. Aminəm ki, hazırkı müzakirələrimiz zamanı biz multikulturalizm və beynəlxalq əməkdaşlığın simvolu olan BMT-yə açıq və güclü dəstək verəcəyik. Azərbaycan BMT-nin daha da güclənməsi və onun beynəlxalq münasibətlərdə əhəmiyyətinin və nüfuzunun yüksəlməsi üçün digər dövlətlərlə birgə işləməyə hazırdır. Sağ olun.